Akşam saat 7'dir ve Ayır bu haberin bugün olan esas buraxılışını təqdim edirik. Studiyada Səlminə Ələkbərlidir. Akşamınız xeyir olsun. Əvvəlcə anonslar var. Ermənistan silahlı qüvvələri həm sərhəd kəndlərdə Azərbaycanın mülki vətəndaşlarına qarşı törətdiyi təxribatlara bəraət qazandırmağa çalışır. Müdafiə Nazirliyi düşmənin yalanını ifşa etdi. Bakı səhərini yanğınla açdı. Paytaxtın İzmir Parkı yaxınlığında İnşaatçılar Prospekti adlanan ərazisində 6 mərtəbəli yaşayış binası yanıb, hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin briqadaları cəlb olunub. Xoşbəxtlikdən ölən və yaralanan yoxdur. Rusiyada baş verən yanğın bir azərbaycanlı ailəyə faciə yaşatdı. 5 nəfər yandı, bir yaralı var. Həyat yoldaşını öldürdü, uşaqlarına isə xəsarət yetirdi. Bərdədəki dəhşətli qətlin təfərrüatları birazdan. Özü də da asılıq vəziyyətdə idi, ölmüşdü, rəhmətə getmişdi. Yoldaşı da çox ağır vəziyyətdə idi. Maşınlar qabağımızı kəsirlər, imkan vermirlər keçməyə. Sirena, işığı yandırıb, yəni biz keçə bilmirik. Belə sürücüləri cərimə gözləyir. Onda qanunun tətbiqi ilə bağlı hansı problemlər var? Müəllim işləmək arzusunda olanlar üçün növbəti şans. Nazirlik vakant yerləri açıqladı. Bir daha axşamınız xeyir olsun. İndi təfərrüatı ilə olacaq. Ermənistan silahlı qüvvələri Bert və Noyanberyan rayonlarındakı atəş nöqtələrindən Qazax rayonunun Kəmərli və Qaymaqlı, o cümlədən Tovuzun, Köxanəbi, Ağbulaq və Ağdam kəndlərini müxtəlif çaplı silahlardan atəşə tutublar. Nəticədə yaşayış məntəqələrindəki mülki obyektlərə, əkin sahələrinə və əhalinin şəxsi təsərrüfatına ziyan vurulub. Bu təxribatın qarşısını alınması üçün bölmələrimizin dərhal gördüyü cavab tədbirləri nəticəsində düşmənin həmin istiqamətdəki atəş nöqtələri susdurulub. Müdafiə Nazirliyi son günlər Ermənistan mətbuatının güya Azərbaycan silahlı qüvvələrinin dövlət sərhədinə yaxın ərazilərdə erməni kəndlərinin atəşə tutulması barədə yaydığı xəbərlərə münasibət bildirərkən belə deyilib. Bildirilib ki, düşmən bununla həm sərhəd kəndlərdə Azərbaycanın mülki vətəndaşlarına qarşı törətdiyi təxribatlara bəraət qazandırmaq məqsədində daşıyır. Vəziyyətin daha da gərginləşməsinə və baş verə biləcək nəticələrə görə Ermənistanın kriminal hərbi siyasi rejimi tam məsuliyyət daşıyır. Ermənistanın Rusiya və Azərbaycan prezidentlərinin Soçi görüşünün əsas mövzusunu öyrənmək cəhdləri bir nəticə verməyib. Rəsmi İrəvan Kremlin mətbuat xidmətinin yaydığı məlumatı qəbul etmək istəmir və Moskvadan daha ətraflı informasiya tələb edir. Ermənistan parlamentinin vitse-spikeri, Respublika partiyasının sözçüsü Eduard Şarmazanov deyib ki, prezident Serj Sarkisyan Kremldən, ölkə isə Rusiyadan qorxmur. Şarmazanov bu sözləri Soçidə prezidentlər Vladimir Putin və İlham Əliyevin görüşü keçirildiyi bir vaxtda İrəvanda jurnalistlər üçün keçirilən brifinqdə deyib. Şarmazanov Rusiyanın layihəsi olan Avrasiya İqtisadi Şurasında, ha belə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında üzvlüyə də toxunaraq söyləyib ki, Ermənistanın bu institutlarda təmsil olunması məhz Rusiyaya lazımdır. Bununla vitse-spiker Eyhan vurub ki, sabah İrəvan buradakı iştirakından imtina edə bilər. Necə ki, Ermənistan artıq NATO-nun yeni təlimlərində iştirakə razılıq verib, Avropa İttifaqı ilə yeni müqavilə üzrə danışıqların aparıldığını etiraf edib. Göründüyü kimi, Ermənistan bu dəfə də xəyanət yolunu seçib. Ermənistan Rusiya üçün daimi xərc tələb edən bir partnördür. Azərbaycan isə həm ticarətdə, mədəni əlaqələri götürsək, Azərbaycan Rusiyaya dəstək vermədiyi halda Şimal Qafqazda sabitliyi təmin etmək mümkün deyil və bu qarşılıqlı fayda verən əlaqələrdir. Ermənistan isə daimi nümayiş etdirmək istəyir ki, yox, elə Rusiya erməni gözü ilə hər şeyə baxmalıdır. Bu işdə belə deyil.
Digər tərəfdən İrəvan hesab edir ki, NATO və Qərbə üst tutmaqla Ermənistan münaqişənin həllində dəstək əldə edə bilər. Amma Vaşinqton da, Brüssel də, hətta İrəvan və Lap Bakının özü belə münaqişənin həlli açarının kimdə olduğunu bilir və Azərbaycanın siyasəti də buna hesablanıb. Nə ABŞ prezidenti, nə Fransa prezidenti bilavasitə bu konfliktin həlli ilə bağlı hansısa bir təşəbbüslərlə çıxış etmək, nə imkanındadırlar, nə iqtidarındadırlar, ona görə xeylax ayrı problemlər bunların diqqətini cəlb edir. Vəziyyəti açıq müharibə səviyyəsinə gətirməyin qarşısını almaq üçün Rusiya çıxış edə bilərdi. Azərbaycan özü üçün müəyyənləşdirməli idi ki, Rusiya Ermənistanı ağla gətirməklə bağlı doğrudan da səylər göstərəcək, yoxsa yox. Azərbaycan da öz işini bilməlidir. Prezidentlərin Soçi görüşünün təfərrüatları hələ də Serj Sarkisyan hökuməti üçün qaranlıq qalıb. Rusiya ilə Azərbaycan arasında strateji tərəfdaşlıq münasibətlərinin inkişafı, erməni lobbisi və onun təsiri altında olan bəzi ermənipərəst qüvvələrin bu münasibətlərə xələl gətirilməsinə cəhdlər göstərildiyi də bildirilir. Erməni lobbisi hər vəxtlə çalışır bu etimadlı münasibətlərə xələl gəlsin və iki dövlət arasındakı münasibətlərdə problem yaransın. Belə bir cəhdlər var idi və biz Ermənistan mətbuatını izlədikdə və Ermənistan ekspertlərinin açıqlamalarına baxdıqda, hətta Ermənistan rəsmi açıqlamalarına baxdıqda Azərbaycan-Rusiya prezidentlərinin Soçi görüşü doğrudan Ermənistanda böyük narahatlıq yaradı. Biz düşünürük ki, yaxın gələcəkdə Azərbaycan-Rusiya prezidentlərinin görüşünün real nəticələrini görəcəyik, müsbətə doğru nəticələrini görəcəyik. Politoloqların fikrincə Moskva ilə Bakı arasında münasibətlərin xarakteri, dərinliyi və inkişaf perspektivi, habelə dövlət başçıları arasında mövcud olan qarşılıqlı etimad və dostluq belə cəhətlərin baş tutmayacağını şərtləndirən mühüm amillərdir. Çünki həm Vladimir Putin, həm də prezident İlham Əliyev iki ölkə arasında dostluq və strateji tərəfdaşlıq əlaqələrinin bundan sonra da uğurla inkişaf edəcəyinə əmin olduqlarını bildiriblər. Ayşə İsazadə, Manaf Əzizli, Bakı. Bakı Tbilisi-Supsa neft kəmərinin Karapila kəndindən keçən hissəsi Cənubi Osetiya separatçılarının nəzarətinə keçib. Gürcüstanın Xarici İşlər Nazirliyi baş verənləri təxribat adlandırıb və işğalın davam etdirilməsi kimi qiymətləndirib. Faktı Gürcüstanın Dövlət Təhlükəsizlik Xidmətindən də təsdiqləyiblər. Gürcüstan Parlamentinin Müdafiə və Təhlükəsizlik Komitəsinin sədri İrakli Sesiyaşvili bildirib ki, Bakı Tbilisi-Supsa neft kəməri layihələndirilərkən bütün risklər nəzərə alınıb və alternativ variantlar mövcuddur. Hakim partiyanın üzvü onu da qeyd edib ki, hakimiyyət mövcud riskləri maksimum azaltmağa çalışır və bunun üçün beynəlxalq tərəfdaşlarla aktiv əməkdaşlıq edir. Ayrıbaq xəbərə baxırsınız və biz buraxılışımızı davam etdiririk. Bugün hər kəs növbədə təqdim eləyəcəyimiz olaydan danışdı. Bərdədə dəhşətli qətl hadisəsi törədildi. Hadisə gecə 3 radələrində rayonun Hacalı kəndində baş verib. Həyat yoldaşını öldürən və övladlarına ağır xəsarət yetirən kişi daha sonra özünü asıb. Bərdə sakini 49 yaşlı Saday Əliyev həyat yoldaşı Gülbəniz Mehdiyevanın başından kuvalt ilə vuraraq öldürüb. 21 yaşlı qızı Məlikə Əliyeva və 14 yaşlı oğlu Murad Əliyev isə kütalətlə ağır xəsarətlər yetirib. Hadisəni törədən Saday Əliyev daha sonra özünü eyvanın tavanından asaraq intihar edib. Yaralılar qonşuların köməyi ilə Bərdə Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Lakin onların vəziyyətləri ağır olduğundan Gəncədəki xəstəxanaya köçürülüblər. Gördük ki, qonşuların qapılarında səs gəlir. Oğlan atası, anası ilə bir yerdə yaşayır. Səsəkiyə biz də gəldik ki, nə hadisədir, dedilər, bəs bir də belədir vəziyyət. Uşaqlarının sırası götürdük xəstəxanaya, zəng elədi, skoriya, gətlər, götürlər, aparlar xəstəxanaya. Özü də da asılıq vəziyyətdə idi, ölmüşdü, rəhmətə getmişdi. Yoldaşı da çox ağır vəziyyətdə idi. Çağırdılar skorunu ki, götürsünlər skoriya. Elə skorda da rəhmətə getdi, canını tapşırdı. Cəmaat arasında çox xətir, hörmət qazanmış oğlanıdır. Sakit, heç kimlə işi olmayan, yəni heç kimlə ədavət olmayan, hər bir səbəb burada deyilmir, yoxdur, heç kim bilmir. Olmuş olsa yəqin ki, cəmaat kimsə bilərdi evdə, qardaş, bacı, həmir, dayı, heç kim. Yəni heç kimlə heç bir söhbət olmuyor bu adamın. Yaxınlarının bildirdiyinə görə hadisədən əvvəl ailədə hər hansı münaqişə baş verməyib. Saday Əliyev son vaxtlar psixoloji problemlərlə üzləşdiyi, elə buna görə də müalicə aldığı bildirilir. Hadisənin səbəbləri Bərdə rayon prokurorluğunda araşdırılır. Elnarə İbrahimova, Cahid Baxşəliyev, Bərdə.
Bakıda isə ana körpəsini əmizdirərkən ölüb. Hadisə Sabunçu rayonunda qeydə alınıb. Zabrat qəsəbəsində yaşayan 22 yaşlı İlahə İbrahimova 6 aylıq körpəsini əmizdirərkən qəfil yuxuya gedib. Körpə ağlamasına baxmayaraq ana oyanmayıb və ananın körpəni südlə qidalandırarkən öldüyü məlum olub. Hadisənin dəqiq səbəbləri araşdırılır. Elə bugün Bakıda 6 mərtəbəli binada yanğın da oldu. Yasamal rayonundakı İzmir parkının yaxınında yerləşən binanın dam örtüyü alışıb. Sakinlər təxliyə olunub və mənzillərə dəyən ziyanla bağlı araşdırma aparılır. Mən çıxmışdım dükkana, xəbərim yox oldu nəfər. Yəni mən necə qayıtdım, prosto bina yanırdı isə. Evdən xəbəriniz var, hansı vəziyyətdədir? Biz blok buraxmırlar axı bloka. Biz mama ilə səhər durduq, bizə zəng vurdular, dedilər ki, sizin evimiz yanır. Yuxarıda zamikaniya oldu. Bakı səhərini yanğınla açdı. Paytaxtın İzmir parkı yaxınlığında İnşaatçılar prospekti adlanan ərazisində 6 mərtəbəli yaşayış binası yanıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin briqadaları cəlb olunub. Xoşbəxtlikdən ölən və yaralanan yoxdur. Bir saatdir buradayıq, hələ ki müraciət edən olmayıb. Heç bir xəsarət alan olmuyor. Yanğında yaranmış vəziyyət mürəkkəb olduğundan 2 saat çağırış elan olunmuş və dərhal Bakı qarnizonu quyur vasitələri 2 saat çağırışla hadisə yerinə cəlb olmuşdur. Yanğın nəticəsində İnşaatçılar prospekti 44 ünvanda yerləşən 6 mərtəbəli yaşayış binasının mansard hissəsi təxminən 240 kvadrat metr sahədə yanmışdır. Yanğının söndürülməsi zamanı aşağı mərtəbələrdə olan mənzillərə alov nüfuz etməmişdir. Yəni yanğın keçməmişdir. Yanğın zamanı evlərə dəyən ziyanın miqdarı araşdırılır. Mənzilləri yanan sakinlərə müvafiq yardım göstəriləcək. Əlbəttə ki, sakinlərə müvafiq kömək göstəriləcəkdir. Əgər sizin burada digər sakinləridir, çünki burada zərər deyil. Hal-hazırda ora işıq qaz verilməsi mümkün deyil. Yanğın tədbirləri, yanğın söndürmə tədbirləri həyata keçirildikdən sonra bütün kommunal təsərrüfat rəhbərləri hamısı buradadır. Qaz idarəsidir, işıq idarəsidir. Yəni sizin işığınız, qazınız bərpa olunacaqdır. Hadisənin elektrik naqillərində yaranan qısa qapanmadan baş verdiyi bildirilir. Dəqiq səbəb təhqiqat qrupunun araşdırmasından sonra məlum olacaq. Ayşə İsazadə, Sevda Məmmədova, Namiq Şirinov, Bakı. Bugün növbəti yanğın xəbəri Rusiyadan gəldi. Azərbaycanlı ailə yanğının qurbanı oldu. Rusiyanın Krasnoyarsk vilayətində yanaraq ölən Azərbaycanlı ailə üzvlərinin kimliyi də məlum olub. Ailənin başçısı Azərbaycan vətəndaşı 38 yaşlı Vüqar İlyasov, onun övladları 10 yaşlı Həsən, 6 yaşlı Ümid, 3 yaşlı Fərid və 1 yaşlı Xədicə hadisənin qurbanı olublar və 13 yaşlı Hüseyin isə yanıq və dəm qazından zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Yanğının baş verən vaxt ana evdə olmayıb. Onların meyitləri sabah Azərbaycana göndərilərək Şəmkir rayonunda dəfn olunacaq və ilkin ehtimala görə yanğın sobadan düşən alovdan baş verib. Xaçmazın mərkəzi bazarında da yanğın olub. Hadisə nəticəsində 200 kvadrat metrdən çox ərazi külə dönüb. Mağaza sahiblərinə ciddi ziyan deyib. Xaçmaz şəhərindəki mərkəzi bazarda yanğın olub. Hadisə gecə saatlarında baş verib. Zərər çəkənlər hadisənin yaxınlığındakı məişət tullantılarının yandırılması nəticəsində baş verdiyini bildirirlər. Həmin tullantılardan başlayan yanğın əvvəlcə ticarət köşklərinə, oradansa qarşıdakı mağazalara keçib. Səhər-səhər fəhlələr görüb, bazarda bu arxa hissədə zibil yanıb, köşklərin arxasında. Oradan da yana-yana şifrlər plastmas olub, keçib bizim obyektlərə, aptek yanıb. Başqa mağazalar yanıb, hamısı yanıb. Gəldik, gördük ki, bu qabağımızdakı bu obyektlər, hansı ki qanunsuz qoyulub bura. Buranı qoyanda bələdiyyə biz çox xahiş elədik ki, obyektin qabağına belə şeylər qoymaq olmaz. Çünki maşın yaxınlaşa bilmir, pajarla yaxınlaşa bilmir. Elə gəldik, gördük ki, pajarla yaxınlaşa bilmir, uzaqdan vurur. Obyektlər suyun içində, mallar suyun içində, yananlar yanıb, pəncərələr yanıb, dam yanıb, ziyan böyükdür. Yanğın zamanı mərkəzi bazarın qarşısında vətəndaşlara məxsus bir-birinə bitişik tikilən ümumi sahəsi 242 kvadrat metr olan 4 mağazanın yanar konstruksiyaları 170 kvadrat metr sahədə yanıb. Mağaza sahiblərinə ciddi zərər dəyib. Şey gəlirdim. Burada bir taksi yoldaşlar var. Zənglədi bir-iki, haradasan demək yoldayam gəlirəm. Haradasan tez yayınan obyekt yanır, bacardı. Nətər yanır, yanır da. Gəldim, çatdım, gördüm, iki nə bacardı maşın burada.
söndürürler. Obyektik yanıb, toyuqlarım yanıb, kül olub hamısı. Hadisə yerdən Fövqəladə Hallar Nazirliyinin Xaçmaz Dövlət Yanğından Mühafizə hissəsinin 3 yanğın söndürən maşını cəlb olunub. Ərazidəki bitki mağazaları və bazar yanğından mühafizə edilib. Hadisənin dəqiq baş vermə səbəbləri araşdırmaların sonunda məlum olacaq. Eldur Abdurrahmanlı, Sahib Məmmədov, Xaçmaz. Ad gününü qeyd etdilər, evə yox, xəstəxanaya getdilər. Yardım göstərildikdən sonra, 2 saatdan sonra getdilər. Şəmkirdə qohumları kütləvi zəhərləndirən səbəb nə oldu? Müəllim işləmək arzusunda olanlar üçün növbəti şans. Nazirlik vakant yerləri açıqladı. Maşınlar qabağımızı kəsirlər, imkan vermirlər keçməyə. Sirena, işığı yandırıb, yəni biz keçə bilmirik. Belə sürücüləri cərimə gözləyir. Onda qanunun tətbiqi ilə bağlı hansı problemlər var? Bəli, diqqətiniz bizdə olsun. Hayırlı xəbər şefirdə işini davam etdirir. Şəmkirdə kütləvi zəhərlənmə olub. Təxminən 10 nəfərə yaxın uşaq, qadın və kişi zəhərlənmə əlamətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. 82 yaşlı Raya Əliyevanın vəziyyəti ağır olduğundan Gəncədəki xəstəxanaların birinə aparılıb. Zəhərlənənlərin yaxınları bildirib ki, onlar Kür çayının sahilindəki restoranların birində ad günü mərasimində olublar və evə qayıtdıqdan sonra zəhərlənmə əlamətləri hiss ediblər. Elə zəhərlənmənin kababdan baş verdiyi ehtimal olunur. Şəmkir rayonu Qapanlı kənd sakinləri mənə müraciət etdilər qusma ilə. Mən də baxdım, müayinə elədim, mədəsi yuldu, imalə olundu, lazımı yardım göstərildikdən sonra 2 saatdan sonra getdilər. Ləh, içkilərdən də həddindən artıq istifadə bəzən zəhərlənmə hallarına gətirib çıxarır. Pivədən də normadan artıq istifadə həm də ürək çatışmazlığı yaradır. Dünyada məşhur olan bu spirtli içkidən əsasən Çexiya, Avstriya və Almaniyada istifadə edirlər. Dünya Səhiyyə Təşkilatının statistikasına görə ürək damar problemləri məhz Avropa ölkələrində geniş yayılıb. Pivənin yarada biləcəyi fəsadlar barədə növbəti süjetdə biləcəksiniz. Böyrəklərə ziyandı. Pivə ürəyə, böyrəyə ziyandı, belə bildiyimə görə də. Ziyanlar çoxdur, ürəyə, böyrəyə, ziyərə, belə ziyanlar var, ziyər xarab edir də. Ziyandı da, sizin də spritnoy tərkibli içkidir də, hamısı ziyandı olar. Mütəxəssislər isti havalarda daha çox qəbul edilən bu sərinləşdirici içkinin alkoqollu və qazlı olduğunu, xüsusən ürəyə mənfi təsir etdiyini deyirlər. Əgər hər hansı bir kardioloq diaqnozu ürəklə əlaqədar diaqnozu qoyubsa, bu zaman pivədən maksimum dərəcədə uzaq olmaq lazımdır. Belə ki, sol mədəciyi genişləndirir, orada hipertrofiya əmələ gətirir və bu da təzyiqin artmasına səbəb olur. Və eyni zamanda, əgər bir bağlacada olsa ürək problemi olan xəstələrimiz varsa, pasiyentlərdə ürək dayanmasına qədər gətirə bilər. Digər tərəfdən, isti havada həddən artıq soyuq halda mayenin qəbulu orqanizmdə fəsadlara yol açır. İsti yerdə saxlanılan pivə keyfiyyətini itirən və zəhərlənməyə də səbəb ola bilər. Soyuq pivəni isti havada içib, çox ağır vəziyyət düşməsi var da şikayətlər olubdur. Eləcə də istehlakçıların araşdırmalarından, bizə gələn məlumatlardan aydın olur ki, heç də ürək xəstəlikləri olan adamlar üçün bu xeyirli bir içki deyildir. Köhnəlmiş 1 litr pivəni, 1 ton pivənin içərisində qarışdırarsanız da, o 1 ton pivəni də xarab edir və sıradan çıxarda bilər. Mütəxəssislər sərinləmə üçün pivə içənlərə xəbərdarlıq edir. Bu spirtli içkinin qəbulunda normalara riayət olunmalı, risklərə yol verilməməlidir. Rüfət Seydov, Namiq Abdullayev, Bakı. Səhhətimizdə problemlər yarananda ilk müraciət edəcəyimiz məqam elə təcili tibbi yardım briqadalarıdır. Beləliklə, söz sırası bəzən gecikdiyi iddia olunaraq tənqid və təhqirlərlə üzləşən, hətta fiziki müdaxilələrə məruz qalanlarındır. Elə növbəti sujetdə təcili yardım briqadasından və onların problemlərindən danışacağıq. Səhhətimizdə hər hansı bir problem yarananda onlara müraciət edirik. Söhbət təcili tibbi yardım stansiyasından gedir. İlk olaraq məhz onlar bizə tibbi yardım göstərirlər.
Mirzakir Əmirov düz 30 ildiki təcili tibbi yardım stansiyasında sürücüdür. Məqsədi həkim personalını təyin olunan məntəqəyə vaxtında çatdırmaqdır. Amma təcili yardım maşınlarını gecikdirən maniyələr var. Maşınlar qabağımızı kəsirlər, imkan vermirlər keçməyə. Sirena, işığı yandırıb, yəni biz keçə bilmirik. Sonra da çağırış yerinə çatanda valla döyürlər də bizi, söyürlər də bizi. Çox elə hadisələrimiz olur. Gedirik çağırışa, məsələn, həyətin içinə girə bilmirik. Ağaclar budanmamış, ağaclar da hamısı elə sallanırlar ki, maşın həyətə girə bilmir. Kərim Əliyev də sürücüdür. O isə bəzi məhəllələrdə düzgün park edilməyən avtomobillərdən, budanmayan ağaclardan və təbii ki, qanunsuz olaraq qoyulan şlaqbaumlardan narazıdır. Düzdür, xəstə yiyəsə həmişə cumhur üstümüzə, birinci elə sürücün üstünə. Ha, eləsə olur, elə söhüş söhür, onu sakit dururuq ki, bir taktika belədir. Çünki xəstə sağlanandan sonra gəlib üzr istəyirlər, o da əvəz-əvəz olur da, insandır da olur, belə şeylər də olur. 25 ilə yaxındır çağırıcı həkim işləyən Kamal Rızayev belə məqamlarda həkimlərin soyuqqanlı və peşəkar davranmalı olduğunu deyir. Qısa vaxtda xəstəyə düzgün diaqnoz qoyulmalı və vaxtında yardım göstərilməlidir. Mən həmişə çağırışlarda olanda əhali ilə münasibət yaradıram və bildirirəm ki, heç bir həkimin, heç bir tibb briqadasının məqsədi deyil ki, çağırışa gec gəlsin. Bu, müəyyən səbəblərdən olur. Əsas məqsəd ondadır ki, xəstəyə düzgün vaxtında tibbi yardım göstərilsin, xəstənin vəziyyəti yaxşılaşsın. Qanunvericiliyə əsasən təcili tibbi yardım maşınlarına yol verməyən sürücünü 100 manat cərimə və 3 bal gözləyir. Lakin bu qanunun tətbiqi ilə bağlı müəyyən problemlər var. O, operativ nəqliyyat vasitələrindən yalnız yol polisinin və ya ola bilər post patrol xidmətinin avtomobilində müşahidə kamerası var ki, müşahidə edir ki, həmin avtomobil yol vermədi. Və bu da elektron qaydada qeydə alınan inzibati xəta deyil. Ona görə bunların hamısını tam şəkildə qeydə alıb cərimə yazmaq olmur və buna görə biraz boşluq yaranıb. Ekspertin sözlərinə görə sürücülər adətən polis və ya yol polisi gördükdə dərhal onlara yol verirlər. Bu, psixoloji olaraq cərimələnmə qorxusu ilə izah oluna bilər. Əgər təcili yardım və yanğın söndürmə maşınlarına yol verməyənlərə qarşı da dərhal və sərt tədbirlər görülərsə, sürücülər qaydalara daha diqqətli yanaşmağa məcbur olar. Yusif Qoca, Ramil Zeynallı, Əli Əliyev, Sumqayıt. Birinci və dördüncü ixtisas qruplar üzrə keçirilən qəbul imtihanının nəticələri açıqlanıb. Abituriyentlər Dövlət İmtihan Mərkəzinin internet saytına daxil olaraq nəticələri və cavab kartının qrafik təsviri ilə tanış ola bilərlər. Mərkəzdən bildirilib ki, imtihanda iştirak etmək üçün ərizə verən 27.962 abituriyentdən 1.366 nəfəri prosesdə iştirak etməyib, 13 nəfər qaydaları pozduğuna görə imtihandan xaric olunub və onu da bildirək ki, birinci ixtisas qrupu üzrə 4-cü ixtisas qrupu üzrə isə bir abituriyent maksimum nəticə 700 bal toplayıb. Sabahdan isə müəllimlərin işə qəbul üzrə müsabiqənin test mərhələsinə başlanacaq və Təhsil Nazirliyi vakant yerlərin yekun sayını açıqlayıb. Bu il müsabiqə müəllimlərin işə qəbul üzrə 7640 vakant yer təqdim olub. Onun da 500-dən çoxu Bakının payına düşür. Təhsil Nazirliyi sisteminə daxil olan təhsil müəssisələrinə işə qəbul üzrə müsabiqədə pedaqoji ixtisaslar üzrə diplomu olan şəxslər iştirak edə bilər. Bu il müəllimlərin işə qəbulu müsabiqəsində tətbiq olunan yeniliyə əsasən ötən il keçid balını toplanmış namizədlər də yenidən vakansiya seçimi mərhələsində iştirak edə bilərlər. Bölgələrdəki gənclərə təhsil nazirliyindən dəstək. Azərbaycan üçün öyrət təhsil proqramı çərçivəsində yay məktəbinə start verilir. Bölgələrdə yaşayan və təhsil alan akademik göstəricilərə orta olan tələbələrin karyerasına təkan verməyə yönəlib layihənin məqsədi. Elə layihəyə ARB TV-də dəstək verir. Təhsil avtobusu 2017 yay məktəbi Bakı, Quba, Masallı, Sabirabad, Gəncə, Mingəçevir, Zaqatala, İsmayıllı, Bakı marşrutu üzrə səyahət edəcək. Yay məktəbi çərçivəsində ölkənin 8 bölgəsində yaşayan gənclər, eləcə də orta ixtisas bari təhsil müəssisələrinin tələbələri, təlimçi və ekspertlər tərəfindən keçiriləcək karyera, fərdi inkişaf təlimləri və intellektual yarışlara qatılacaqlar. Kreativ ideyalar yarandı məndə, gələcəyə ilə bağlı. Həm də dil bacarığımı təkmilləşdirmək fikrim var idi.
seminardan sonra daha da farklı üsullarla dil bacarığımı təkmilləşdirmək qərarına gəldim. Bu seminarda mənim yəni diqqətimi çəkən ən çox keçirdiyimiz oyun oldu ki, həmin oyunda işin nöqtəsindən kim bacarıqla daha tez gəlsə, yəni zamandan səmərəli istifadə eləmək, həmçinin də işin verilən tapşırıqda məsuliyyətli olmaq da ən çox yəni o mənə faydalı oldu. Açılış mərasimində diqqətə çatdırılıb ki, Azərbaycan üçün öyrət ölkəmizdə təhsilin inkişafı üzrə dövlət strategiyasını dəstəkləyərək keyfiyyətli təhsil üçün bərabər imkanların yaradılmasını təmin edən təhsil proqramıdır. 2016-cı ildə keçirilən təhsil avtobusu yay məktəbi çərçivəsində 8 gün ərzində 2000 kilometr yol qət edərək Bakı şəhəri və 4 rayon məktəblərinin 200-dən çox şagirdini layihəyə cəlb edib. Ümumilikdə Qubanın orta ixtisas və ali təhsil müəssisələrindən olan akademik göstəriciləri orta tələbələri üçün Mənim Uğurlu Kariyeram, İKT Kariyerası, My Future İstəyəm, Sığortalanan Gələcək və Nə Harada Nə Zaman intellektual oyunları keçirilib. Təlimlər və oyunlarda fəal iştirak edən şagirdlər sertifikatlarla təltif olunublar. Təhsil avtobusu 2017 yay məktəbinin əsas məqsədi bölgələrdə yaşayan və eyni zamanda bölgələrdə olan orta ixtisas və ali məktəb təhsil müəssisələrində oxuyan tələbələrin biznes və kariyera inkişafına dəstək göstərməkdən ibarətdir. Yay məktəbinin növbəti ünvanı isə Masallı şəhəri olacaq. İlahə Məmmədova, Vaqif Rəhmədov, Quba. Bu sonuncu süjetimiz idi və bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Bu və digər xəbərlər barədə ətraflı məlumatı gün ərzində hər yarım saatdan bir xəbər buraxılışı təqdim edən ARB 24-dən də ala bilərsiniz. Diqqətinizə görə minnətdaram. Sağ olun.